şəhərə erməniləri buraxmırsınız. Bəli. Bu regionun mən baş məşqçisiyəm. Polşa birinciliyində 13-8 dərəcəsində 11 qızıl medalım oldu. Bu şəhərdə deputat da olmuşsunuz, deyil mi? Yuxarıda oturanlar, yəni boşuna gəlmirdi, paxıllıq edirdilər. Kiçik şəhərə gəlməyimizin böyük bir səbəbi var. Bu da Emin müəllimdir. Emin müəllimi bir qədər yaxından tanıyaq. Sizi Polşada çoxları tanıyır, amma Azərbaycanlıların çoxu tanımır. İndi mən istəyərdim ki, artıq izləyicilərimiz bu kanalın vasitəsilə sizi daha yaxından tanısın. Emin Hüseynov kimdir və Polşada nə işlə məşğuldur? Hamıya salamlarımı çatdırıram. Mən 20 ildən çoxdur burada yaşayıram. Adım Emin Hüseynovdur. Gələndən bu şəhərdə qalıram, Keçin şəhərində. Burada özümün boks klubum var. 2006-cı ildə o klubu açmışam burada. Böyük fəaliyyətlər göstərə-göstərə yavaş-yavaş klub da böyüyüb. Mən Polşa yığma komandasının baş məşqçisi 2009-dan 2013-ə qədər Polşa yığma komandasının juniorlar arası, yəni gənclər arası baş məşqçisi oldum. Sonra İngiltərədən təklif gəldi. İngiltərə yığmasını elə bir baş məşqçinin köməkçisi, ikinci məşqçi kimi Rio'ya Olimpiya oyunlarına İngiltərə yığmasını hazırlaşdırdım. Və bəli, 2017-də isə qayıtdım Polşaya. Yenidən burada klubda çalışdım və 2021-dən Polşanın təkrar baş məşqçisi oldum. Onların medalları var. Onların medalları var. Bəli, qız Polşa çempionudur. O oğlan keçən il ikinci yer tutub Polşa birinciliyində. Ümumiyyətlə Polşanın sastavındadırlar hər ikisi. Qız Avropa birinciliyinə hazırlaşır. Yəni Polşa yığma komandasındadır. Bir dənə uşaq olacaq. Onu indi Lapa'da işləyəcəm oyuna. O da Polşa çempionudur da Avropa birinciliyinə hazırlaşır. Bak, qız oğlan fərqi yoxdur. Yəni hamısı bir yerdə hazırlaşır. Bu da siz, bu kişi də sizin köməkçiniz. Mənim köməkçim və mənim yetirməm. O da dəfələrlə Polşa çempionu. Ona rahatdırmı yəni sizlə işləmək? Bəli. mən onu yəni problem yox. Yəni mən onu ikinci sizin sayənizdə Azərbaycanı tanıyır və sevib də belə başa düşür. Bəli və hətta qonşularımıza da nifrət yaranıb onda. Mənim sahəmdə. Sizi bəyəndiyi üçün. Bəli. Bəli. Yəni mən buna ikinci məşqçi kimi, yəni köməkçi kimi qələmə vermirəm yəni. Hörmətlə yanaşıb elə baş məşqçi kimi mən ona qələmə verirəm. Yəni etibar edirəm. Etibar edirəm, bəli. Polşada gənclər yığmasının baş məşqçisi işləyibsiz. Bəli. Və ondan sonra nə edirsiniz? Keçən il ikinci olub dünyaya gəldi. Ona görə də fasilə verməli oldum. Biraz ailəmlə məsələ keçirməli. Ailəmlə, daha doğrusu uşaqlarımla, böyük oğlumla çoxlu vaxt keçirmək istədim. Böyük oğlum məktəbə gedənə kimi aparırdım hər yeri onun özümlə. Amma bu cür məktəbə başlayıb getmə, birinci sinif şagirdidir deyə yanında olmaq istədim. Yenə də baxma. Atanın tərbiyəsi, ata uşaqların yanında olmalıdır. Yığmaydan fasilə vermişəm, yığmayla. Yəni, Lubovermi qayıda bilərəm, istəyirlər də qayıtsın, amma dedim, yox, o kiçiyi biraz böyüsün. Hələ ki, hal-hazırda öz klubunda çalışıram, öz klubumdur. Bu dəqiqədə elə Polşa birinciliyinə hazırlaşırıq, sabah da yola düşəcək. Hazırda siz Kentşin şəhərinin olduğu Vayvodstvada ümumi böyüklüyü, kiçiklüyü hamısının baş məşqçi sayılırsınız, deyil mi? Bəli. Hal-hazırda bizim region, yəni Varmi-Mazur regionu, bu regionun mən baş məşqçisiyəm. Bu regionun komandasının baş məşqçisiyəm və öz klubumda baş məşqçisiyəm. Bir hop.
siz gələndə hədəfiniz var idi mi ki, mən burada baş məşqçi olacağım, bax belə bir klubum olacaq özümün, yoksa Polşəyə bir trampolin kimi baxırdınız, yoksa başqa bir planlar var idi, başqa bir sahə üzrə getmək istəyiniz? Yox, mən heç vaxt heç düşünməmişdim ki, mən nə vaxtsa məşqçi olacağım. Mən bilirdim ki, məşqçilik çox çətin işdir, qiymətləndirilən bir işdir. Mənim öz məşqçim rəhmətdir, Allah rəhmət eləsin. Bizə can yandırırdı, vaxtını həsr edirdi. Onu bilirdim ki, məşqçi olmaq çətin şeydir və o vaxt heç belə düşünmürdüm. Yəni, mənim bura gəlmək səbəbim çörək pulu idi. O vaxtlar məlum Azərbaycanda vəziyyət o qədər də yaxşı deyildi, iş yox idi. 90-ın axırları. Bəli, 90-ın axırları. Mənim burada əmim oğlum yaşayırdı. Yəni, fürsət düşdü, imkan yarandı. Dəvətnamə göndərildi. O vaxtlar Hasan yolu idi. Yəni, viza falan yox imiş. Yox imiş. Hətta voucher də var imiş ki, 3 günlük voucher ala bilirdin, sərhəddə gəlib keçə bilirdin. Gəldim mən bura, yəni, pul qazanmaq üçün gəldim. Amma, yəni, idmançı kimi, idmançı xasiyyəti olur. Yəni, insan yenə bir yerdə düz durmur. Elə yavaş-yavaş başladım diskotekalarda axıranda işləməyə. Elə o vaxtları axıranda da duran uşaqlar güləşçilər idi. Məndən xahiş elədilər ki, bunlara biraz boksör gədim, əllə vuruşmağı. Mən də belə məşqçiliyim belə başladı. Yavaş-yavaş da alışdım, sevdim bu işi. Sonra fikirləşdim ki, elə balaca uşaqları öyrədim, çempion yetişdirim. Belə də başladım. Onu da başlayandan sonra xəstələndim, yəni. Buna deyirlər, profesional xəstəlik. Hə, o baxın. Yəni, iş xəstəliyi, bəli. Onu o qədər çox sevdim ki... Ayrıla bilmədim. Ayrıla bilmədim, bəli. Kərasat çək. At. Kasıb bir alim balasıyam. Alimin oğluyam. Yəni, bizim nə qohumumuz olub, nə də arxamızda adamımız olub ki, gedib özümüzə yaxşı bir iş tapaq. Öz çarəmi özüm qurdum, yəni özümü düşündüm. Fikirləşdim. O vaxtları elə bilirdik ki, Polşada elə Avropadır, kapitalizmdir, yəni burada xəyallar qururdu, amma əslində reallar başqa idi bura gələndən sonra. Onlar da demək olar ki, Sovet təsirindən təzə çıxmış ölkə. Bəli, Sovet təsirindən həm təzə çıxmış ölkə, həm də buranın iqtisadiyyat cəhətdən Polşa o qədər də güclü inkişaf etməmişdi. Düzdür, fərq var idi, yəni buradakı yaşayış və Azərbaycandakı yaşayış tərzi. 20 ildən artıqdır buradasınız. Ümumiyyətlə, sizə münasibət necə idi? Əcnəbidir, baş məşqçi seçimdir. Bunlar da baxırlar, biz palyaq, bu əcnəbi bizim özdə baş məşqçimizdir, bizə öyrədir. Nəsə, bununla bağlı hər hansı bir xoşa gəlməz hadisələr yaşayırdınız mı? Çox hadisələr. Ya psixoloji, ya ətrafdan? Çox hadisələr yaşanılıb burada. İdmana gəlib idman sahəsində çatana kimi elə biz bura gələndə bizə rus kimi baxırdılar. Bizə rus deyirdilər vabşi. Bizə deyəndə ki, Azərbaycandanam, Azərbaycanlıyam, deyirlər, sıramdan russuz. Bizə rus, hə. Ruslar da ümumiyyətlə sevmirlər. Ruslar ümumiyyətlə sevmirlər, sevməyiblər, sevməyəcəklər də. Bunlar millətini, dinini sevən millətdir. Bunlar üçün prioritet, yəni birinci yerdə bunların dini və milləti və dilidir. O cəhətdən mən çox sevdim bunları. Ona görə ki, Azərbaycanda o vaxtı 99% Rusça danışırdı. Amma mən bunların bu patriotizminin burada hiss elədim. Burada əmim oğlumla Azərbaycan dilində danışanda öz aramızda bizə daha deyirdilər ki, siz niyə bizim dildə danışmışsınız, siz bizim ölkədəsiniz, bizim dildə danışmalısınız. Biz sizi başa düşmürük, bəlkə bizi söhürsünüz. O vaxtı amma belə, indi elə şey yoxdur. Yox, indi elə şey yoxdur. İndi ucə din söhbəti girib. Bu İraq söhbəti çıxandan Nagonka İslamadır, dinədir. O da başqa deyilmədir. Yəni, əvvəl başqa idi. Yəni, insanların, bunların da arasında yəni səviyyəli, normal insanlar da olur, yaxşı insanlar da var. Bizə hörmət deyiləyən, hörmətlə yanaşan, bizə başa düşən insanlar da var. Yəni, bunların özlərində 60% xaricdə yaşayır, yəni başqa ölkədə yaşayır, başqa ölkədə pul qazanır. Normaldir, insan hər yerdə yaşayır, bana ürəyi istəyən yerdə yaşaya bilər, yəni mən belə düşünürəm. O ki, qaldı idmana, mən 2006-da klubu açdım, 2008-də
yeni yetmələr arasında Porsche birinciliyində 13-8 dərəcəsində 11 qızıl medalım oldu. 2 ilə belə bir nəticə. Bəli, 11 qızıl medal. Qızıl medal. Bəli, 11 qızıl medal, 2 gümüş. Onda şokdaydılar ki, bu necə, necə olan şeydir. Üstündən bir il keçdi, kadetlər arasında, yəni 16 yaşlar arasında həmən bu ki, hansı ki uşaqlar keçən il, yəni məktəblilər arasında bir il qabaq qızıl qazanan, medal qazanan uşaqlar bir il sonra onun 8-i yenə də qızıl medal qazanır Polşa birinciliyində. Yəni Polşa yığma komandasının sastavı 90% mənim yeni yetmələrim idi, mənim şagirdlərim idi. Onda bunlar mənə dedi ki, belə Polşanın sastavında sənin şagirdlərindirsə, gəl biz sənə təklif eləyək, bizim elə komandanın baş məşqçisi ol. Dedim, yaxşı, onda mən razılaşdım, yəni götürdüm komandanı. Orada da aralarında elə adamlar var idi ki, orada yuxarıda oturanlar, yəni boşuna gəlmirdi, paxıllıq edirdilər. Acınabı bizim başına içirdi. Bəli, yəni başqa yerdən gəlib, qara, bizə qara da deyirdilər. Qara gəlib burada yaxşı yerdə oturub. Amma qara sizi ağır günə çıxardı. 2010-da dünya birinciliyində Azərbaycanda, Bakıda dünya birinciliyi oldu. Orada mənim öz şagirdim 54 kilo dərəcəsində bürünc medal qazandı və olimpiya oyunlarına, yeni yetmələr arasında Singapurda keçirilən olimpiya oyunlarına vəsiqə qazanmışdı. Hazırlıq başlayanda, dünya birinciliyindən qayıdandan sonra məni çağırdılar Polşa Federasiyasına, dedilər ki, biz səni Singapura göndərməyəcəyik. Sən gedə bilməzsən. Dedim, niyə? Ki, bəs sən palyaq deyirsən, bəs bizə ayıb olar, başqa millətin, başqa millət getsin bizi Singapurda, bizi göstərsin, nə bilim nə. Onda məni o çox, yəni çox qəhrimədəydi o. Mən də onda ərzəmi yazdım, atqaz elədim komandadan. Dedim, onda biraz belədir ki, belə rəftar eləyirsinizsə, hörmətiniz yoxdursa. Onda mən də komandadan atqaz edirəm. Komandadan onda atqaz elədim. Sonra bu federasiyada stolda oturanlar dəyişildi, seçkilər oldu. Başqa adamlar gəldilər mənə, yenə təklif elədilər ki, biz gəl götür komandanı. Mən onda dedim ki, yox, mən sizinlə işləmək istəmirəm. Ha, yox, bu başqa adamlar idi, yəni gəl şəraiti də quracaq, hörmət də eləyirik, nə bilim nə nə. Bir də təkrar götürdüm komandanı. O vaxtı məndə şagirdim, yəni qızlar arasında dünya çempionu oldu. O bir şagirdim də 80 kiloda getirməm. Oğlanlar arasında Avropa birinciliyində 3 medal qazanmışdı. Sonra komanda ilə də rezultatlar oldu. Sizin komandanızda həmişə elə palyaqlar oldu, başqa millətlər olub? Yox. Azərbaycanlı da olmuyor? Yox, olmuyor. Ümumiyyətlə, belə başa düşürəm, Azərbaycanlı başqa bir vətəndaş bu yarışlara qatıla bilməz, düzdürmə? Deməli, 4 il bundan qabaq yeni qərar çıxartdılar ki, buranın vətəndaşı deyilsə, Polşa birinciliyində iştirak eləmək icazası yoxdur. Aha. Əvvəl var idi, icaza verirdilər. Sonra dedilər ki, onsuz da bu adam yığmaya düşmür də. Bu, buranın vətəndaşı deyilsə, yığmaya düşmürdü. Yığmaya da düşmürsə, yəni Avropa birinciliyində, dünya birinciliyində Polşanı təmsil eləyə bilməyəcək. Ona görə təzə qanun çıxartdılar, 4 il bundan qabaq. Polşada burada var, mən tanıyıram, 3 dənə uşaq var, Azərbaycanlı uşaqlardır. Çox gözəl boksçudurlar. Düzdür, Azərbaycanda öyrəniblər. Biri Gürcüstan, Azərbaycanlısıdır. Gürcüstanda məşq eləyib. Gürcüstan çempionu olur dəfələrlə. İndi də buradadılar, Polşadadılar, amma sənədləri yoxdur. Yəni gözlüklər almayıblar hələ. Vətəndaşlığı. Vətəndaşlığı almayıblar. Mən dəfələrlə Facebookda da yazmışdım ki, bəs Azərbaycanlı uşaqlar burada, yəni vətəndaşlığı olan Azərbaycanlılar, boksçular varsa. Yox, nəinki boksçular. 12-13 yaşında olan uşaqları biz burada internetdə yer veririk, internetdə. Bizim klubumuz, yəni bizim klubumuz özü güclü klubdur. Polşada deməli 10 dənə güclü klub varsa onun biri də bizik. Maddi cəhətdən bizim hər şeyimiz yerindədir. Yəni biz
o adam biz o uşaqları internetə götürüb internetin pulunu, yeməyini və uşağın stipendiyasını biz ödürük. Yəni mən istəyirdim ki Azərbaycanlı uşaqlar olsun mənim sistavımda. Bu sənədləri yox. Sənəd məsələsi olsaydı, hə. Var kontaktdayam, uşaqlarla əlaqə saxlayıram bu uşaqlarla. Tez-tez danışıram. Sənədsiz mən bunları bura ala bilmərəm. Yani. Ha. Bu sizdən asılı bir şeydir. Məndən asılı deyil. Yani. İcra hakimi, buna icazə verməyəcək. Bu icra hakimiyyətinin altındadır. Yani. Buranın mədəniyyətinə, mentalitetinə uyğunlaşmaq. Yoxsa hələ uyğunlaşmırsınız? Yox. Çünki biz fərqli-fərqli dünyalarıq. Fərqli-fərqli din, fərqli dil, fərqli mentalitet, fərqli mədəniyyət. Və 25 ildir bu insan buradadır və mən də indi kamera arxasında söhbət zamanı hiss elədim ki, bu adam hələ də bizim mentaliteti qoruyub saxlayır. Və mənə maraqlıdır ki, 25 il bu insan burada necə yaşayır? Mən sizə bir şey danışım. Mən uşaqlıqda, yəni 15, 16, 14 yaşımda yarışı gedəndə biz qatarla gedirdik də. Özüm Sumqayıtda böyümüşəm. Atam mənə həmişə yola salırdı vağzalda. Hər dəfə də çəkirdi kənara, deyirdi, bax, oğlum Moskvaya girsən, nə bilim, Piterə girsən. Unutma, kim olmağı unutma, hardan gəlməyi unutma. Onu heç vaxt unutma oğlum. Hara geçsən, onu unutma. Yenə o da qalıb mən. Buranın mentalitinə alışmaq çox zor, düşlər demişsən, çox çətin. Amma siz burada, sizə deməli nəsə var burada. Ya da var. Yəni belədir ki var bunların mən həmişə demişəm hər millətin arasında yəni yaxşı insanlar da var, pis insanlar da var. Bəli. Hə, bizdə düzdür, bizim mədəniyyətimiz, bizim tərbiyəmiz başqa. Biz elə bir başqa planet insanlarıyıq. Hə, amma bunların arasında yəni səviyyəli insanlar belə şeyləri başa düşür və akseptasiya eləyir. Biz məsəl üçün bəzi şeyləri götürmürük bunlardan, götürə də bilmirik, qəbul də eləyə bilmirik. İndi yenə də yaşayırsan, yəni məcbur olub qalırsan. Burada yaşayırsansa, gərək məcbur olub ya elə şeylərə fikir verməyəsən, ya da yox, əgər yaşaya bilmirsənsə, yəni rədd edə bilmirsənsə, fikir verməyə bilmirsənsə, qayıt onda Azərbaycanda yaşa. Son illər Polşaya Azərbaycandan axın var. Və mən əminəm ki, siz də izləyirsiniz sosial şəbəkələrdə və yaxud da haradasa görürsünüz hansısa şəhərdə falan ki, Azərbaycanlıların buraxdığı səhvlər var. Hər sahə baxımından istəyir, leqallaşma baxımından istəyir, özünü aparmaq baxımından istəyir və yaxud da uyğunlaşmaq, yəni adaptasiya məsələsində. Bir 25 il burada yaşayan bir insan kimi və buranın vətəndaşı olan bir Azərbaycanlı kimi nə məsləhət görərdiniz bura gələn insanlara? Əvvəla dil. Dil bilmək şərti ilə. Dili bilmirsə... Birinci. Dili bilmirsə, əgər planlaşdırıbsa bura gəlməyi, orada Azərbaycanda o dili yavaş-yavaş, heç olmasa başlanıcığı, yəni səviyyəni öyrənsin. Bura da gələndə o dilin üstünə düşsün. Ona görə ki, dil silahdır. O deyilir. Dili bildin, bu millətdən danışa da bilirsən, bacarırsan, hər yerdə məsələni də həll eləyə bilirsən, gedirsən, icra hakimiyyətidir, meriyadır, hara getdin, bankdır, xəstəxanadır, yaxşı işə düzəlməkdir. Yaxşı işə düzəlməkdir, dil biləndə işə verirlər. Yəni dil bilmir, görür ki, dil bilmir, nə oyunda normal rəftar da eləyir. Nə də vaxtını ayırmaq istəmir. Bəli, vaxtını ayırmaq istəmir və nə yəni harda çətin iş var, o işi verir. Yəni süpürmək, nə bilim, get karobka gətir bunu elə. Yəni fabrik işləri. Bəli. Burada da yaşayan cavan tələbələrimizə sözümü çatdırmaq istəyirəm ki, boş vaxtlarında idmanla məşğul olsunlar. Sabahları bizim qonşu düşmənimiz gəlib sataşanda heç olmasa cavablarını verə bilsinlər. Belə olanda artıq hüquq mühafizə orqanlarına problem yaşaya bilər yaxı. Deyilmi, yoxsa indi nadir hallarda məcbur olanda özünü qorumaq kimi cavab vermək lazımdır. Cavab vermək. Ailəsini, qardaşını, bacısını, qohumu ilə. Bəzən belə hallarla əminəm ki, qarşılaşanlar olur və onlar hardasa nəyisə susmaq məcburiyyətində qalırlar ki, onların leqallaşmasına bir mənfi təsir eləməsin və yaxud da deportasiya falan. Çünki min bir əziyyətlə gəlib çıxırlar bura. Yəni bunu da hardasa nəzərə almalıdır. Əlbəttə ki. Amma təbii ki, siz bayaq dediyiniz o atanızın məsləhəti ki, yəni özünü unutma. Əgər sən tez-tez belə şeylərlə qarşılaşırsansa, onda nəyə qalsın? Onda qayıt Azərbaycana. Azərbaycanda
sən bilirsən ki, özünkülərlə yaşayırsan, az qazanarsan, nə bilim, bəzi şeylər səni qani eləməz, amma xaricdə gördüyün o şeylər sənə çox pis təsir edirsə, elə öz vətənində qalsan daha yaxşı. Ya da ki, döz, davam elə, ya da ki, cavabını ver. İdmanla məşğul olanda başqa-başqa, yəni səhvliyə yol vermir bu adam, heç olmazsa düz yolla gedir. Gedib ona buna baş qoşmur, gedir zalda məşq eləyir. Zalda məşq eləyəndə müxtəlif adamlarla tanış olur, yerli millətlərlə tanış olur. Yerli millətin arasında da yaxşı insanlar var. Hı-hı. Sabahları ona yardımcı ola bilər. Yəni biznesmenlər də gəlir orada məşq eləyir. O belə bir biznesmen də ona iş verə bilər. Hı-hı. Yəni əl-əli yuyar. Yəni bu tanışlıqdır, tanışlığı. Bu gəlib evdə bağlansa, gedib fabrikaya qayıdıb belə azərbaycanlılarla oturub dursa, dili heç vaxt öyrənməyəcək. Gərək yenə də qırağa çıxsın, insanlarla tanış olsun. Ha, çalışsın polyaklarla. Əlbəttə ki, əlbəttə ki, demirəm inansın onlara. Ürəyini açmasın. Ha. Amma yəni sadəcə tanışdıq kolleqalıq eləmək olar. Bildiyim qədərilə siz bu şəhərə erməniləri buraxmırsınız. Bəli. Yəni bunu da açıqlayaq. 40 dənə erməni yaşayır. Yaxın qonşu şəhərlərdə tək tük bir dənə, iki dənə Azərbaycanlı dostlarımız olub, yəni tanış olmuşuq. O vaxtları onlar özlərini burada boz kimi aparırdı, deyirdi ki, siz burada dura bilməzsən, mən bura gələ bilməzsən, hətta daldır edə bilməzsən, nə bilim, elə o vaxtı söhbət necə başladıysa, necə dərslərini verdi, ondan sonra köçdülər burada. Yarısını deportasiya elədilər, yarısının sənədi yox idi, illegal yaşayırdı, yarısı oğurluqla məşğul olurdu, tutdular, bastılar içəri, sonra da deportasiya olurdu. Başqa davralarda köçüb getdi burdan. Yəni bu Voyevodstvadır. Yəni bu buradır. Mrongova şəhəridir. 30 km məndən aralı. Kijitskidə 30-dur. Oştində 90 km. Orda yoxdular. Və bilirlər ki, ola da bilməzlər. Onu bilirlər ki, orada Emin Hüseynov var. Bəli, bəli, bilirlər. Hətta aprel müharibəsində, müharibə başlayanda, aprel müharibəsində erməni lobbisi, diasporası güclü bir təhribata başladı. Deməli, Polşanın bütün böyük şəhərlərində və kiçik şəhərlərində harada imkanları olurdusa, tanışlığı olurdusa, icra hakimiyyətdən icazə alıb mədəniyyət evlərində sakinlərlə, bu şəhərin sakinləri ilə görüş keçirdirdilər və özlərini yazıq yerinə qoyub bizi okupant kimi, bizi terrorist kimi bunlara qələmə verirdilər. Və plus da ki, dinlərdən də istifadə. Baxın, siz də xristiyansınız, biz də xristiyanıq, bizi sıxışdırırlar. Bunlar üçüncü tərəvi də salmaq istəyirlər araya. Mənə xəbər çatdı ki, bəs o üstündə və burada və Mrangovada istəyirlər, görüş keçirdilər. Burada da mən birinci elə icra hakimiyyətində də yəni tanıyırlar, yaxşı hörmətləri var. Dedim, yox, mənə hörmətiniz varsa bunlara icazə verməyəsiniz. Elə şey eləyə bilməzdir. Provokasiyadır, propagandadır. Bu yəni dövlət tərəfdən, buranın dövləti tərəfindən bunlara atqaz verildi və bunlara məndən də ultimatum getdi. Özləri də mənə zəng elədi, sonra üzr istəmək istədilər ki, bəs biz bilməmişdik sən bu sənin şəhərində dərinə. Dedim, yox, bu şəhərdə və o şəhərlərdə görüş-görüş yox. Elə də qutardı. Sonra mənim məqaləm çıxmışdı məndən Polşa qazetasının. Onu da Facebookda paylaşmışdılar. Bizim diaspora paylaşmışdı. Mənim məqaləm çıxmışdı. Məqalədə bütün tarixi danışdım və nələr olur Gəncəyə bomba düşməsindən düz Xocalıya kimi, yəni hamısını danışdım bunlar. Bu şəhərdə deputat da olmuşsunuz, deyə bilmişəm. Gəlin, biraz da bundan da aşaq. O çoxdan, o İngiltərəyə getməmişdən qabaq, yəni 2009, 2012, 2011, 2012 o vaxtları, o ərəfələrdə mən buranın deputatı olmuşam. O da buranın meri, 20 il buranın meri olub. Yaxın dostluq eləmişik. Özü mənə təklif elədi ki, seçkilərdən qabaq gəl kampaniya eləyək, səni də
sən elə idman sahəsində də baxarsan, infrastruktura da kömək eləyərsən. Sonra mən də onda razılaşdım. Yəni kandidaturamı verdim. Seçkilər də başlayanda görüm doğrusu heç inanmırdım ki, sadəcə qoşuldunuz dediniz, nə olar olar. Sadəcə qoşuldum. Yəni xətrinə dəyməmək üçün. Yəni yaxın dostdur, ailə dostumuzdur. Onun sahəsində buranın vətəndaşlığını mən O getdi Varşavada, prezident aparatında məsələni yəni, tezləşdirdi. İnsanlar sənədi verəndən sonra cəmaat 5 il, 6 il gözləyir, 3 ildən 6 ilə kim gözləyir. Ən aşağı. Ən aşağı, mən 3 aya aldım. Yəni, 3 aya Polşa vətəndaşlığı alıb. Ona heç kim inanmır, heç mən də inanmırdım. Özlə də onu mənə sürpriz kimi elədi. Mən bilmirdim ki, o gəyə bu məsələni həll eləyəcək. Mən də ona görə onun xətrinə yəni dəyməmək üçün razılaşdım. Amma heç inanmırdım ki, insanlar mənə, buranın sakinləri mənə... Etimad göstərək. Bəli. Yəni, bu infrastruktura bugün gördüyünüz, yəni bu açıq manir, tenis kortları, sonra orada hovuzumuz var, açıq hovuzumuz, akvaparkı ilə, jacuzzi ilə, onun hamısının proyektini mən üçün qoşmuşdum o vaxtı. Avropa Şurasından yəni pulu da dövlət pulu Avropa Şurası buraxır belə şeylərə pulları. Bizdə o vaxtı bizdə alındı yəni bunların hamısını o vaxtı mən buranın deputatı olanda bunları qoyurum. Nə vadar eləyə bilər ki siz Azərbaycana qayıdasınız? Övladlarım. Qismətdir. Hər şey Allahdan asılıdır. Nə həyatdır, bilmək olmaq dünyanın işini. Amma arzum budur ki, övladlarım Azərbaycanın bayrağını qalırsın. Hələ ki, uşaqdırlar, amma böyüyürlər indi. Sabahları boksçu olmasın, güləşçi olsun, futbolist olsun. Amma idmançı olsun. Amma idmançı olsun, bəli. Və arzum odur, yəni sabahları inşallah gələcəkdə, yəni burada idmanda nəticəsi olsa, avtomatiski, momentalini gedir Azərbaycana, yəni o məsələni hətta yoldaşımla da danışmışıq, onu da bilir. Yəni qərar çoxdan verilir. Hə, yəni yoldaşınız da buna etiraz eləmir? Yox, yoldaşım çox sevir Azərbaycanı. Doğrudan? Bəli, çox xoşuna gəlir. Hətta Azərbaycanca da bilir. Bəli, öyrətmişik. O böyük oğlum da onlayn kursu keçir Azərbaycan dilində. Mən evdə tez-tez olmuram, yəni yarışlarda olmuram, olanda danışırıq. Amma yəni üstündə işləyirik. Təşəkkür edirəm maraqlı müsahibəyə görə. 25 ildir Polşadadır. Azərbaycanla da ürəyi döyünür və buna görə sizə böyük təşəkkür edirəm. Əminəm ki, izləyicilər də sizin bu açıqlamalarınızı çox bəyəndir. Minnətdaram mənim.